Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Biz hal-hazırda Tərtər Ağdərə Görənboy seçki dairəsinin 4 saylı seçki məntəqəsindəyik. Dəyərli izləyicilər, biz Tərtər rayonu Salam əleyküm. Salam əleyküm. Xoş gəldin. Salam. Salam. Gəl sual verim sizə. Hə. Salam əleyküm. Bilmək olar? Mən bilmək olarsın. Hakim partiyanın Muhamizədə Anar Məmmədoğlu'nun vəkili Rüstəm Aliyev. Bu seçki ilə bağlı nə deyə bilərsiniz? Şəffaf seçki keçirdi özümüzün önündə. Müşahidəçilər hamımız buradayıq. Deməli, aktivlik hal-hazırda bu dəqiqəyə qədər yüksək səviyyələrdir. İnşallah aşamalı ilə bitirib sizlərə də məlumat verərik. Hər şey faydasında gedirik. Seçki ilə bağlı heç bir problem yoxdur. Heç bir müddət bu dəqiqəyə qədər olmuyor. Şəffaf bir seçki verir. Biz məntəqəyə daxil olanda 15 nəfərə qədər səs verib gedirdi. Biz onlardan soruşduq, seçki necə keçir? Dillər çox şəffaf keçir. Deyə bilməyəcəm, artıq onlar deyirsə də mən heç bir söz deyə Sonda bilirlər. Sonda bilirlər. O, inşallah ki, yəqin ki, axşam bilirlər. Siz də özünüzü təqdim edin, zəhmət olmasa. Yeni Azərbaycan Partiyasından şəhərə seçimində iştirak edirəm. Hər şey çox yüksək səviyyədə keçir. Yəni, gələnlərin hamısı aktiv halda gəlib səs verirlər. Yəni, qeyri qanı heç bir şey yoxdur. Hər şey yaxşı. Çox güzel. Hər şey heç görəndi müşahidəçi, hər şey şəffaqdır. Heç bir... Hər şey yaxşıdır. Dəyərli izləyicilər, biz hal-hazırda 97 nömrəli seçki məntəqəsindəyik. Təşəbbüsümdə tərəfsiz müşahidəçiyə. Seçki də çox şəffaf keçir, normal. Xalq kim istəyir, onu da seçir. Kimə ümid edirsə gələcək üçün, onu da seçir. Çox gözəl seçki keçir. Aydın, göz qabağındadır. Bütün partiyalardan da nümayəndələr var. Bütün seçkilərin, seçkilərin vəkilləri iştirak edirlər. Biz seçicilərlə də soruşduq, dedi, heç bir təzik olmayır, heç bir maniyyəçilik olmayır. Biz bir demokratik ölkədə yaşayırıq. Biz İlham Əliyevin prezidentliyinin biz gördük, Qarabağda yaşamış adamlar, müharibə görmüş adamları çox gözəl seçki seçir. Kim istəyir, ona da səs verir. Xahiş edin, özünüzü təqdim edin bir-bir. Bir tərəf namizəd gələndə muxtardım vəkiliyəm. Bu ana qədər seçkidə hər şey normaldır. Çünki problem yoxdur. İnşallah axıra qədər belə olar. Müxtar Yevamış Bilmaz. Yeni Azərbaycan Partiyasının özüyləyən müşahidəçisinin iştirak edirəm. Müşahidəçiyəm, seçki gözəl keçir, hər şey göz qapalı. Maliyyə insanlarım, Yeni Azərbaycan Partiyasının müşahidəçiyəm. Hər şey gördüyünüz ki, qədərdən çox gözəl şəkdir. Çox gözəl. Siz buyurun mənim. Özünüzü təqdim edin, xahiş edirəm. Aynı Şəhsan Yahyoğlu. Komissiyanın üzvü kimi şeyin şəffaf keçdiyini şahid edirəm də. Çox şəffaf keçdiyim Buyurun. Nur İvan Yahyat Noruk kızı, 97 sayılı. Tərtər Ağdərə Görənboy. Seçdiyim sayəsindən 4 sayı məntəqəsində katib Nur İlhan Hikmaratlı şəffaf keçir. Sərbəst gəlirlər, şəxsiyyət vəzifələrini gördüyünüz üçün təqdim edir və şəffaf keçir. Əhmədova Cəmilə Ramiz qızı, mən komissiya üzvü kimi deyə bilərəm ki, seçki çox şəffaf keçir və hər kəs öz istədiyi imamdır deyə bizim sizin verir. Çox sağ olun. Salam. Mən də 4 saniyə nəzərə seçki daha... Mən də səhətimə.
İcazə verin, biraz sonra diqqətini yayındırdı, sonra... İçkəri çox şəffaf keçirilir, hər şey yaladı, hər şey yaxşıdır. Mən də öz istədiyim namizədimə səs verdim. Bilmək Allah istədiyiniz namizəd kimdir? Anam mənə. Çox gözəl. Salam. Məntəqəni sədriyəm, 4 saniyə məntəqəni sədriyəm. Yəqin ki, mən öz məntəqəmiz haqqında desəm, biraz başqa cür başa düşülər. Müşahidəçilər özləri təsdiq elədilər. Burada hər bir namizədin müşahidəçisi əyləşibdir. Səhər saat məntəqə açılanma, səhər saat 8-dən indiyə qədər müşahidə edirlər. Çox şəffaf keçir, insanlar gəlir, öz dediklərini seçirlər, namizətlərini. Necə xəyif gəlirlər sizin? Seçicilər gəlir mi? Yox, hələ saat 11-də tam olaraq seçici gələ bilməz axı. Axşama qədər? Axşama qədər, bəli, saat 7-yə qədər seçicilər gələcəklər. Amma demək olar ki, 50% gəlir, biz orada müşahidələ gördük. 50% olmaz, 50% də olmaz. 50%-dən az olar. Yox, 50% olar. Sizin fəaliyyətiniz yüksək səviyyədə olmaqdadır, amma hələ o səviyyədə deyil. İnşallah axşama qədər gələrlər. Hamı iş adamıdır, işi var, ailəsi var. İşlərin görüb gələrlər. Təşəkkür edirəm, uğur olsun hər birinizə. Salam, hər vaxtınız xeyirli olsun, uğurlu olsun. Səs verməyə gəlmişdik, özünüzü təqdim edin. Adım Bayramov, Cavid Fazıloğlu, Tərsər rayon sakiniyəm. Necə keçdi səs vermə? Çox rahat. Müdaxilə eləyən oldu? Xeyr, heç bir müdaxilə yoxdur. Hər əvvəl sərbəst, öz sessizliyinə səs verə bilər. Təşəkkür edin. Çox buyurun, çox sağ olun. Sağ olun. Salam, hər vaxtınız xeyirli olsun, özünüzü təqdim edin, zəhmət olmasa. Tanrı verdiyi İskəndər, Allah verdi oğlu. Uzun müddət elə burada seçki məntəqəsində iştirak eləyən adam olmuşam. Bugünə qədər də seçkilərdə həməşə diqqətlə izləmişəm ki, seçkilər yaxşı keçsin. Bugün də hər bir adam gəlir, öz səsini verir. Hər bir kəsin öz borcudur ki, gedib öz səsini gizli şəkildə versin. Var olsun hökumətimiz, var olsun Allah canlarını sağ eləsin. Kim seçiləcəksə Allah Taala onun canını sağ eləsin, biz də onun arxasında duracağıq. Amma hal-hazırda da deyirəm ki, hər bir kəs öz səsini gəlib, öz sərbəst şəkildə səs verir. Var olun, sağ olun. Salam, zəhmət olmasa özünüzü təqdim edin. Həb o, Pərviz Əsgəroğlu. Səs verdiniz mi? Bəli. Necə keçdi səs vermək? Bəla. Müdaxilə eləyən oldu mu? Xeyr, tamam şəffaf. Özünüz öz xoşunuzdan keçdik. Bəli. Kimə lazımınıza səs verdiniz? Bəli, öz namizədimizi seçdik. Çox sağ olun, minnətdir. Sağ olun, təşəkkür edirəm. Salam, hər vaxtınız xeyir olsun. Sabahınız xeyir olsun, xoş gəlibsiniz, səfa gətiribsiniz. Bugün seçkidə iştirak eləmişik. Yoldaşlarla notu biraz uzun müddət görüşmədik, danışdıq, söhbət elədik dərdimizlə. Səs verdiniz mi? Verdim. Necə keçdi səs verdiniz? Çox gözəl. Hər bir kəs gəlir, öz səsini bülletinə qutuya salır və çıxır gedir. Özünü təqdim edə bilərsiniz? Mən Bayramov, Fazil Bayramovum. Çox gözəl, minnətdarım. Çox sağ olun. Xeyir olsun bu deputat seçicisi də. Biz ATƏT-lə gəlmişik, bundan gələnlə. Onların şoför gəlmişik, baxırıq seçici məntəqələrinə çox gözəl keçir. Sağ olsun. Sağ olun. Allah razı olsun. Allah dövlətimizi var eləsin. Amin. Dövlətimizi. Sağ olun. Salam əleyküm. Hər vaxtınız xeyir olsun. Bilmək olar kimdir bu? Hansı kanaldır? İnternet kanalıdır. İnternet televiziyasıdır. Siz seçki ilə bağlı seçkiniz... Gözəl keçir. Şəffaf keçir. Qaydası ilə gedir. Adınızı, soyadınızı təqdim edin. Adımı, soyadımı deyirmiş. Səfərov Yaqub Topoğlu. Siz səs verdiniz mi? Gedirəm indi verəm xanım. İndi gedirsiniz. Bəli. Uğur olsun. Sağ olun, çox sağ olun. Siz sağ olun. Sağ olun. Çox gözəlsin. Olay bizə gəl. Nə deyə bilərsiniz? Salam, hər vaxtınız xeyir olsun. Səs verməyə getmişdiniz mi? Bəli, bəli, bəli. Səs verdiniz. Oğlu deyəndə bir iki gəlmə. Bir yaxşı.
yaxşı da hər şey, narahat olma. Necə keçdi seçkiyə səs vermə? Müdaxilə eləyən oldu mu? Yox. Aç soyadınızı deyə bilərsiniz? La, ehtiyac deyil. Oldu. Nəyə qoy onu uşaqlara, əlim qoy. Salam xanım, seçkidən gəlirsiniz. Necə keçdi seçkiyə? Yaxşı. Yaxşı. Müdaxilə eləyən oldu mu? Yox. Yox, çox sağ olun. Təqdim edə özü. Qafarova Lüdmila. Siz buyurun, qardaş. Özünüzü təqdim edin. Qafarov Məhmud. Səs verdiniz mi? Bəli. Necə keçdi? Çox ağırlı. Çox sağ olun, minnətdarım. Çox ağırlı. Yox, yox, ağırlı da keçdi. 5 kimi ifad, 4 kimi rəngsiz. Siz özünüzü təqdim edin. Süleymanov Elman, Ağdərəvəni Mərəf Gəlbət kəndi. Neçə dəmrəli seçki məntəqəsində səs verdiniz? Mən gəldim, Umutlu seçki məntəqəsində gəldim, orada səs verdim. Necə keçdi seçki? Saç işi değişmədi. Biletinimi aldım, səs verdim. Çox sağ olun, minnətdarım. Sağ olun, teşəkkür ederim. Hər şey öz qaydasında, çox ləzzətli, hər şeydə düzgün rəayət olundu. Və salam, ən gözəl çoxdur. Özüm Həsənov Sahib Musoğlu. Çox da gözəl keçdi. Düzdü, hər şey öz qaydasında. Bu müharibədən çıxmış ölkə. Bəli, müharibədən çıxmış. Mənim özüm ilə qaşqınam, Laçın qaşqınıyam özüm. Çox gözəl. Allah prezidentimizin canı sağ eləsin. Çox gözəl. Əla. Minnətdarım. Çox sağ olun. Siz buyurun, qardaş. Yalan deyirəm, qardaş. Birinci Qarabağ müharibəsi ötürənin Cizir Rəhimov. Seçkilərlə bağlı, yəni normaldır. Şəffafdır. Çox razıyıq. Seçilən deputatlarımızdan da xahiş edirik ki, millətinə, yerlisinə, vətəninə, rayonuna xidmət edəsin. İnşallah. Toprağımız yeni alınır. Hər şey yaxşı olacaq. Allah prezidentə də dəyməsin. Allah prezidentə canı sağ olsun. Allah prezidentin canı sağ olsun. Sağ olun. Allah ikiyə dəyməsin. Sağ olun. Akulalar imkan verir. 29 saylı seçki məntəqəsi. Komisyasını verir ki, Nəbiyə Vəliyyəddin məcuz olun. Əlbəttə mənim, səs verdiniz mi? Bəli. Necə keçdi siz? Yolun, heç kim müdaxilə eləmir, heç kim işini demir. Bülütününü götür, güçəsini verir. Biz orada pərdə arxasında qutuya salsasın. Yenə var. Siz özünüz təqdim edin? Zeynalı Bey, ne işi var? Səs verdiniz mi? Bəli. Necə keçdi? Çox gözəl, şəffaf, təmiz. Yəni, cəmaat, millətin özünü ürəyə istədi kimi keçirildi. Heç kimə müdaxilə olunmur, heç kim işini deyilmir. Kim özü səs versə, kim istəcə çəsini verir. Səs də məhvidir. Hər özü istədiyi namizdə çəsini verir. Salam xanım, hər vaxtın xeyir olsun. Özünüzü çəkdiniz bir xərç elə. Mən çəkənin içsəm olar mı? Çox gözəl, bəli olar. Hə, xoş gəlmişsiniz. Şükür Allaha, seçkilərimiz çox real. Seçkilərimiz mütəşəkkil iştirak edir. Ürəkləri istəyən hansı namizədə səs verirlər, özləri bilirlər. Biz yalnız sənədləşməyə baxırıq. Çox şükür Allaha ki, əhalimiz öz layiqli namizədini seçəcək. İnşallah. Təşəkkür edirəm. Çox sağ olun, çox razıyam. Allah kəmərinizə dursun. Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyası 97 nömrəli tarixəl Ağdərə Göranboy seçki dairəsinin 31 saniyə seçki məntəqəsi. Xatımızə dəyməsəyir, Allah. Özünü təqdim edin, xərç edin. Cəfərov Gəncəli Akifoğlu, Seydimli kənd sakini. Səs verməyə gəlmişdir. Bəli, bəli. Səs verdiniz mi? Bəli, bəli. Saf təmiz keçir. Allah prezidentimizə dəyməsin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Nə bilim, Allah kəndin cəmatına versin, hamı əl bir olur, deputatımızı seçirik, inanırıq gələcəyimiz üçün. Prezidentimiz də çox gözəl, firavan həyat qurdu cəmat üçün, gözəl yaşayışımız var, qazımız, suyumuz, işığımız, yollarımız. İnşallah da get-gedə də hər şey yaxşı olacaqdır. Nə deyim, sizə xoş gəlmişsiniz, Allah cəmatımıza dəyməsin. Minnətdaram, bugünkü günümüzə çox şükür. Gənə Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, Allah cəmata deyməsin. Sağ olun. Təşəkkür edirəm. Təqdimini xərç edirəm. Baxsaqda, Orcava Hicran. Hicran xanım, səs verdiniz mi? Bəli. Necə keçdi səs? Öz qaydasında, nətər? Heç bir müdaxilə olmadı. Yox, heç bir. Çox gözəl, uğur olsun. Sağ olun. Siz sağ olun. Kim seçilir, Allah xeyir versin. Amin. Salam, səs verdiniz mi? Özünüzü təqdim edin.
Necə keçdi səs vermə? Ha, hələ bir daha kameraya danışırdı, zəhmət olmasa. Ha, bunu çəkdirdim. Hazırlamaq lazımdır. 30 saniyə seçki məntiqəsi. Sağ olun. Nümayəndələr müşahidəçilər oturub, problem yoxdur. Yox, bizə müəllim. Bəli. Əsas seçicilərin fikirləri lazımdır. Salam xanım, özünüzü təqdim edin, zəhmət olmasa. Qasımova Heyran Əşil. Heyran xanım, səs verdinizmi? Bəli. Müdaxilə eləyən oldumu? Xeyr. Çox sağ olun, uğur olsun. Sağ olun. Salam. Səs verdinizmi? Bəli. Özünüzü təqdim edin, zəhmət olmasa. Abdullayev Sal, Tərtərənin Seydim sakini. Necə keçdi səs vermə? Ağla, yaxşı. Müdaxilə eləyən olmaq? Yox, heç müdaxilə eləyəmiz. Çox güzel. Təşəkkür edirəm. Çox sağ olun. Azərbaycan Respublikasının Mərkəzi Seçki Komissiyası 97 sayılı Tərtər Ağdərə Göranbə Seçki Dairəsinin 32 sayılı seçki məntəqəsi. Özünüzü təqdim edir xərçindən. Mən Şahbazov. Mən Şahbazov Rəşid Hüseynoğlu, 97 sayılı Tərtər Ağdərə Göranboy seçki dairəsinin 32 sayılı seçki məntəqəsinin sədriyəm. Seçki necə keçir? Seçki çox şəffaf keçir. Seçicilərimiz gəlib səhər saat 8:00 məntəqə açıldı. Seçki başlanmasını elan elədim. Elə başlanan vaxtdan seçicilərimiz fəal surətdə gəlirlər, öz istədiyi namizədə səs verirlər. İndi kənd, balaca kənddir, 465 nəfər seçicimiz var. İndiyənə qədər elə xeyli seçicimiz gəlib səs verib. Axşama qədər də seçki başa çatana 7-yə qədər də seçicilərimiz gəlib öz sözlərini deyəcəklər, istədiyi namizədə səs verəcəklər. Çox sağ olun, razıyam. Elə belə şəffaf seçkini keçiririk. Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyası 97 sayılı Tərtər Ağdərə Göranbə Seçki Dairəsinin 39 nömrəli seçki məntəqəsinin həyətindəyik. Devam etsin səs verməyə. Danışa bilərsən bir iki yerlə. Necə keçdi oğlum? Salam əleyküm. Seçkilə bağlı nə danışa bilirsiniz, ağsaqqal? Özünüzü təqdim edin xərçəllə. Nayev Zakir Əmrahoğlu. Çox şəffaf gedir, gözəl gedir. Hər şey qanunu kimə istəyir səs verir. Biz də istədiyimiz namizədə səs verir. Heç bir müdaxilə olunmur. Heç bir, həqiqi mənada. Çox sağ olun, minnətdarım. Təşəkkür edirəm, Zakir. Sağ olun, siz də gəldiyinizə görə biz də sizə təşəkkür edirəm. Sağ olun, minnətdarım. Kənd sakinisiniz, kim? Sağ olun. Qardaş, seçki ilə bağlı nə deyə bilərsən? Özünüzü təqdim et, oğlum. Nağzadə Fərid. Necə keçdi seçki? Hər şey qaydasındadır. Müdaxilə olunmadı ki? Xeyr. Xanım, siz? Hər şey qaydasındadır. Özünüzü təqdim edin. Mən Eyvan Ümumi. Çox sağ olun, minnətdarım. Gəlin görən yana, biz seçkilə bağlı. Salam, hər vaxtın xeyirli olsun. Özünüzü təqdim edin xanım, xoş günəyə gələk. Çox sağ olun. Necə keçdi? Özü soyadı deyə. Ürəyim istədiyinə qoy çəkdim də. Burada heç kəsə təqdim edə bilmərəm. Çox gözəl. Siz də sağ olun. Soyadı deyə xanım. Sıraya Məmmədova İbrahim qızı. Hansı kənddənsiniz? Burada kəndin özünün təzə kənddən. Çox gözəl. Sağ olun. Uğur olsun. Sağ olun. Siz də xoş gəldiniz. İşiniz uğurlu olsun. Çox sağ olun. Salam xanım. Salam. Necəsiniz? Sağ olun, var olun. Çox sağ olun ki, bu vəziyyətdə gəlmisiniz, səs verirsiniz. Adınız soyadınız nədir? Təki sakitçilik olsun. Amin, sülh olsun, əmin amanlı olun. Ad soyadı Udi xanım? Qəhrəmanov Qətibə. Necə keçdi içəridə səs vermə? Keçdi.
Əla. Mən hələ birinci dəfədir. Hələ mən bu yaşa gəlmişəm birinci dəfədir. Uğur olsun, sağ ol. Sağ ol. Sağ olun, var olun. Bax, gəlin şıxlandırın belə. Görün ki, gələnlər də sərbəst gəlir, gedir. Allah canlarını sağ eləsinlər. Səs verilməlidir. Dövlətimizin mən həmişə deyirəm, arxasında durmaq lazımdır. Bunu hər bir vətəndaş bilməli. Çox sağ olun. Adınız, soyadınız nədir? Fərman Məmmədov. Çox gözəl. Bax, bu boyda binanın indici onu deyirəm, mən biraz cürültü ilə danışam. Mən, bilirsən, bu cəmaat bilir, ikinci yalanım yoxdur. Bir ki, söz biləm, düz. Bu boyda məktəbi də burada vaatiştirmişəm. Deyirəm, heç olmasa buraya gələndə, sağ ol deməyəndə qarış elə. Ona da razıyam. İndi kətlərə gedirsəm, televizorda görürəm, məktəb yoxdur. 800 uşağı var, gedir ayrı kəndə. İndi bizdə də uşaq azalıb, düzü, qabaq yaxşı istəyirmişəm. Yenə deyirəm, elə siz də sağ olun, şıxlandırırsınız, var olun. Belə olmalıdır. Uğur olsun. Hamı bir-birinin işini göstərməlidir. Bəli. Görünməli. Bəli, bəli. Sağ olun. Siz sağ olun, siz sağ olun. Azərbaycan Respublikası Mərkəzi Seçki Komissiyası 97 nömrəli Tərtər Ağdərə Göranbaş Seçki Dairəsinin 13 saylı seçki məntəqəsindəyik. 5 bir müdaxilə olmadan mən səs vermişəm, istədiyim namizədə heç bir təzik, heç bir şey olmayıb da bizə. İstədiyim namizədə də özüm səs vermişəm belə. Çox gözəl. Adı, soyadınız? Məmmədov Kamil. Çox sağ olun Kamil mənim, uğur olsun. Sağ ol. Məlim, siz adı soyadınız? Əliyev Qoşqar Xıdıroğlu. Səs verdiniz mi? Bəli, səs verdik. Heç bir müdaxil olmadı, heç bir göstəriş olmadı. Özümüz ikimiz istədi, sonra seçdik. Çox sağ ol. Salam, adı soyadınızı zəhmət olmasa deyin. Ədalov Sovyet Məsləxan oğlum. Sərsəl, seçki başlayandan burada iştirak edirəm, gəlmişəm. Çox. Təşəkkür gəlirlər hamı, narazı olmadan, heç bir şeydən öz səslərini verib gedirlər. Hamı zəhəb, xoş əfəl ruhəni gəlir, gedir. Heç bir müdaxilə olmadı? Heç bir müdaxilə olmadan növbə ilə durub gedir içəri. Heç bir müdaxilə olmadı. Çox gözəl. Gözəl seçkilər getdi. İndi hələ də gələr, əhali gələcəkdir. İstibdir, yəqin ki, şəhərində gələnlər. Burada normal, hər şey normal gedir, hər şey. Siz buyurun. İbrahimov Gündüz Bayramoğlu, Tərtər rayonunun elektrik şəbəkəsinin nümayəndəsi kimi burada ağırdır. Elektrik işləri ilə bağlı nəzarətdir. Səs vermədə öz kəndimizdə, Səhləba kəndində səs vermədə iştirak eləmişəm. Heç bir müdaxilə də burada aşırı olmuyor. Hər şəhər sözü şəffafdır, gözəldir. İnşallah yaxşı olur. Uğur olsun. Özü də uzun illərdir bu sahədə böyük təcrübələri var. Xanımların. Gələ seçkilərin, xanımların bu seçki ərəfəsində çox böyük xidmətləri var. Seçki elə seçkidir ki, hamı həvəsinə iştirak edir, hamı məsuliyyətinə iştirak edir. Burada da bu məntəqədə də həmişə belə olub, yenə də belədir ki, şad çalın, gözəl, hamı bir-birini eşidə, heç kimə maneçilik eləməyə, müdaxilə olmadan tədbirimiz gedir, Allah qoysa da təntərəxli da sona çatırıq. Az soyadınız zəhmət olmasın. Albendov Vəli Nəbəoğlu. Çox sağ olun. Sağ. Xanımlar sağ olun, çox sağ olun. Əziyyət çəkirsiniz. Çox sağ olun, minnətdarım. Sağ. Sağ. 97 saylı Tərtər Ağdərə Göranboy Seçki Dairəsinin 33 saylı seçki məntəqəsindəyik. Okay. Salam, soyadınız zəhmət olmasa. Abdullah Eyvəldəniz. Abdullah Əliyev, Eldəniz müəllim. Bəli. Bax, seçki necə keçir? Seçki nəzarətçilərin, vəkillərin, müşahidəçilərin belə müşahidəsindən çox normal və gözəl. Kimsə səs verəndə müdaxilə olunur mu? Xeyr, özləri səs. Müdaxilə olunur, qardaşım. Vəkillərdir, bütün partiyaların, belə deyək, o deputatlar, namizədlərin vəkilləridir. Hamısı buradadır. Heç kimə müdaxilə olunmur, zərrə qədər. Təşəkkür edirik, sağ olun. Salam, özünüzü təqdim edin. Şəmkan Əsədim. Necə keçdi seçki? Normal, şəffaf. Neçə saylı seçki dairəsindən səs verdiniz?
50 lira, 50 lira. Gören boyu dayan 50 lira. Teşekkür ederim. Sağ olun.